videoya keçməzdən əvvəl kanala abone olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bugün mutasiyaya uğramış Britaniya ştamı adlandırılan yeni növ virusun ölkəmizdə 3 şəxsdə aşkar edildiyi bildirilib. Mütəxəssislərin son günlər apardığı çox önəmli 4 elmi tədqiqatın nəticəsi virusun Britaniya ştamının yoluxduruculuq əmsalının yüksək olması təsdiq edib. Həkimlərin sözlərinə görə qarşımızda keçən illə müqayisədə ölüm riski təxminən 70% yüksələn virus dayanıb. Bu da onu göstərir ki, virus təkcə sürətlə yoluxmur, həm də həyat üçün daha da təhlükəlidir. Bu səbəbdən də həkimlər əhaliyə müraciət edərək bildiriblər ki, qarşıdakı günlərdə tələb olunan bütün qaydalara riayət edilməlidir. Tanınmış aktyor Ramiz Hüseynzadə vəfat edib. Bu barədə məlumatı onun dostları sosial şəbəkədə paylaşıb. O, müxtəlif televiziya kanallarında müəllif, aparıcı və prodüser olaraq çalışıb. Taksi verilişinin prodüseri, Tək Səbir verilişinin baş prodüseri, Arı Şov verilişinin yaradıcısı və aparıcısı olub. Qeyd edək ki, Ramiz Hüseynzadənin 42 yaşı var idi. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.